Bugün bu görüşün qiyməti yarım milyondur. Bəli, yarım milyondur. Bəli, gördüyünüz kimi yarım milyonluq görüşdəyik. Bəli, klub adminin nağdında dediyi kimi yarım milyonluq avto görüşdəyik hal-hazırda. Amma görüşə başlamamışdan əvvəl onu demək istəyirəm ki, əziz bizim Mercedes sürən izləyicilərimiz, sizlərə şad bir xəbərimiz var, bir endirim var ki, gəl görəsən. Tək Mercedes mi? Mercedes, Volkswagen, Porsche, Seat, Skoda, Audi, Land Rover və daha neçə markalar. Aşağıda əlaqə nömrələrini görürsünüz ki, dərhal zəng vurun və bizim Avtomobil TV-nin izləyicilər üçün olan xüsusi endirimlərdən elə indicə yararlanın deyirəm və keçək görüşə görə bu görüşdə hansı maşınları var? O yarım milyonluq maşınlara sizlərlə bərabər baxaq. Hal-hazırda qrupun admini sənin və mehriban gözəl bir insandır. Salam, xoş gördük. Vəziyyət necədir qrupda? Qrupda vəziyyət hal-hazırda belədir. Avtomobilləri öz sırasını düzürük. Deyirəm, yaman dəbə düşüb, bu nakliyekanda yapışdırırsınız. Qardaş, nə olur bunu yapışdıranda? Maşın qanətdəni, sürəti gedir. Qardaşım, bu yapışdırılma əslidir. 600 AMC-nin əslidir. Düzdür, yapışdırılmalar var, onlar da başa düşmək olar. AMC-nin həm at gücü çoxdur, həm onun sürücü hissiyatı olan insanlar üçün daha mükəmməl bir seçimdir AMC variantı. AMC ateliyesi biz kimi sürücüləri başa düşərək onlar üçün əlavə güc motoru, mühərriki yerləşdirmişdir bu kruzalara. Siz baxanda bilirsinizmi ki, bu orijinaldır, bu orijinal deyil? Əslində seçilir, əslində o bəzi cizgilər var ki, maşının hündürlüyünün, alçaqlığından onu bilmək olur. Amma yaxşıdır mı? Əladır. Ən bahalı maşın neçəyədir, ən bahalısı? Hə, mən onu deyə bilmərəm. Bu klubda ən bahalı maşını mən öz maşınımı sayıram. Baxmayaraq ki, çünki mənim öz maşınıma hörmətim çoxdur, ona görə mən ona ən bahalı maşını sayıram. Hər kəsən də bu klubda öz maşınını bahalı sayır, çünki burada hərə öz maşınını sevir. Yaxınlaşaq və bərabər həmin o təzə kluba üzv olan insanı da biz tanıyaq və avtomobilinə Mercedes-Benz-in logosunu yapışdıraq. Siz də tanıyaq, kluba üzv olmuşsunuz yenicə. Təbrik edirik. Sağ olun, çox sağ olun. İnşallah xeyirlisindən olsun deyirik. İnşallah. Adım Nihaldır. Elə Instagramda Nağım müəllimlə tanış olduq. Sağ olsun, onun dəvəti ilə qoşulduq kluba. Bəy bəy, vəziyyət necədir qrupda? Vəziyyət yaxşı. Bugün yığıncaq eləmişsiniz, görüşdəsiniz. Görüşmüşsünüz. Sizin maşın hansıdır? İşarəliyin görək. Aqsaqqal maşın. Aqsaqqal maşını? Emellərdən aqsaqqal maşını olur ki? GL deyəm. GL. Bugün cavan maşını ilə gəlməmişəm. ML də var. Bu da ML-dir. Həmin maşınla. Aha. Bugün prostanla gəlməmiş. Bu önlərim aqsaqqal maşından gəlir. Ehtiyat hissəsi məsələsi, kim harada nə bilir, bir-birinə məsləhət verir ki, vaxtı ikisi olmasın. Bizim vasitəmizlə buradan səslənə bilərsiniz. Qrupa üzv olan insanlar ola bilər. Olsunlar da, olsunlar. Yəni, vaxt udacaqlar, bir də məsraf udacaqlar. Bugün də birinci görüşdür. Ümid edirik, peşman da olmarsınız. İnşallah, inşallah. Emil almaq istəyən fikirləşər ki, zavod AMC paket olmur. Yəni, bu qardaşlar orijinal zavod AMC paket, amma motor 272, 3.5 motor. Xeyirli uğurlu olsun deyirik. Klubun yeni üzvü, necə deyərlər, öz avtomobilinə loqosu vuruldu.
Avtomobillər bir kənarda. Qrup üzvləri isə öz avtomobillərini qoyub bir kənara və dayanıbla bilmirəm nə məsələdir. Bütün emirləri səsləyirəm bizim qrupa. Çox gözəl, mehriban qrupdur. Gəlsinlər, hamısı gəlsinlər. Bu qrupda nələr baş verir? Bu qrupda indi tanlıqla hər şey desək, hamı qaçıb gələr, tək emirlər yox. Bax, siz buradan səslənin, qoy qaçıb gəlsinlər də. Qaçıb gəlsinlər deyəndə ki, həmişə belə yığıncaqlarımız olur. Tək, belə deyək, maşınlarımız yığılır düzdür. Bəs bu yığıncaqların səbəbkarı kimdir? Nağım əllim. Nağım əllim, Nağım əllim həmişəki kimi iş başında. Bir-iki üzvümüz maşında yüngülvarı əzilmələr olmuşdu, yüngülvarı. Geçmiş olsun. Geçmiş olsun. Onun haqqında soruşdum ki... Əsas olu salamatçılıqdır. Salamatçılıqdır, hə, yüngülvarı bir şeydir. Soruşdum ki, necə başa gəldi, nə tər təmir olundu. Çünki mən hamısı ilə maraqlanmalıyam ki, görsün, görsünlər ki, maraqlanıram. Yoxsa maraqlanmasam, hamısı qaçacaq.